Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev ölkənin ictimai-siyasi həyatında uzunmüddətli səmərəli fəaliyyətinə görə yazıcı millət vəkili Aqil Abbası birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltib edib. Millət vəkili Aqil Abbas bu mükafata layiq görülməsi ilə bağlı təfərrüatlarını bölüşüb. O qeyd edib ki, vətənə xidmətə görə ordeni ilə təltif edilməsi onda xoş hisslər doğurub. Mənim üçün çox xoşdur, sevinirəm, bunu gözləmirdim. İndi zəng edib xəbər verdilər, hələ özüm sərəncamı oxumamışam. Cənab Prezidentə əməyimi qiymətləndirdiyi üçün təşəkkür edirəm.